Gülzar. Melek Hanım. Feride. Nuray. Lale. Mermin. Aygün. Güler. Rüyale. Zehra. Yemen. Nurcan. Sabine. Mermin. Agil. Cemale. Burada. Necer. Tamim. Fatme. Nigar. Nazem. Şahlar, bildiğimiz kimi bugün bizim ders formatımız biraz farklıdır. Bugün bizde açık ders günü ilan olmuştur ve açık dersimizde kolejimizin müəllimləri, hürmetli müəllimlərimiz təşrif buyurmuştur. Her birini salamlayıram. Bugünkü açık dersimiz bildiğimiz gibi yani diğerlerinden farklıdır. Biz dersimizi grup şeklinde ilan edelim ki grup şeklinde dersimizi keçirik. Dersimize keçməkdən əvvəl qeyd edək ki, bugün ulu önlərimiz Heydər Əliyevin anım günüdür. Bir dəqiqəlik sükutla yad etsək, mənə görə əzəmətli illəri ilə qəlbimizdə həmişə tax qoymuşdur. O, 10 May 1923-cü ildə Naxçıvan şəhərində anadan olmuşdur. O, hər zaman həm müəllimlərə, həm şagirdlərə, yəni xüsusi diqqət və rəğbətini göstərirdi. Və o, 12 dekabr 2003-cü ildə əbədi olaraq dünyadan köçmüşdür. Ancaq qəlbimizdə isə əbədi olaraq yaşayacaqdır. Digərləri davamiyyət yerindədir. Şəhər, biz sizlə keçmiş dərsimiz haqqında ilk öncə bir konfrontasiyonu edək. Soracaq görə kim öyrənir, kimin nəsə bəlkə bir sualı, nəsə bir başa düşmədiyi qalıbsa onu möhkəmləndirək. Kim deyək keçən dərsimiz nə olmuşdur? Buyurun. Qalan keçən dərsimiz elektrik yükü, elektrik sahəsinin intensivliyi, potensial gəlbini, girdik elektrik sahəsində işləyəmək. Evet. Dərsimizə keçməzdən əvvəl yenə də qeyd edəyim ki, bizim bugünkü dərsimizdə komanda şəklində dərsimizi keçəcəyik və komandalarımızı adlandırmışıq. Yəni, hər iki mövzumuzda olan lazımlı adları komandamıza vermişik. Demək, komandamızın adları Nadir, yəni Nadirlər komandası. Əlinizi qaldırın, komanda rəhbəri Nadirlər. Yük komandası, elektrik komandası və cərəyan komandası. Yəni, bu komandalar mövzumuzun adına uyğun olaraq adlandırılmışdır. Hər iki mövzu da bir-biri ilə demək olar ki, sırf bağlı və əlaqəlidir. Suallarımıza keçək. Uşaqlar, elektrik yükü dedikdə nə başa düşürük? Elektromagnet karşılıklı təsir nəyə deyilir, kim deyər? Buyur. Hazır. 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 Bu
beynəlxalq sistemdə var edilədir. Bəkirov Nuray, elektrik gömrətədə vakit oldu. Bir ton, bəraber ki, bir ampere olsun. Bəs itələmə və cəhət bütmək mülləsi dedikdən amaşa düşülür. Buyur, Yəmən. Əskərova Yəmən. Eyni işarəli yüklər bir-birini itələyir, yəni dəf edir. Muxtarif işarəli yüklər isə bir-birini cəzb edir. Bəs elektron və protonun yükləri necə yükə malikdir? Buyur. Elektrik sahəsinin intensivliyi necə kəmiyyətdir? Buyur. Əlsəlik qartıma elektrik sahəsinin intensivliyi vektorlar kədər. Bircə sahə nə edir? Buyur. Biraz cəyəm. Bütün nöqtələr intensivliyi bərabər olan sahəyə bircə sahə deyilir. Bircə elektrik sahəsinə önə xətləri paraleldir və bir-birindən eyni uzunluqda yerləşir. Gərginlik nədir uşaqlar? Buyur. Gərginlik də qanun gücü elektrik sahəsini 2-3 sahəsində həyəlməkdir və ötürür. Elektrik sahəsində görülür ki, sahənin 3 növbəsi arasındakı elektrik gərginliyi və ya gərginliyi yaratılır. Sizin sonu ilə bərabər isə A bölgəni üçün bu da bu gərginliyi A bölgəni üçün də keçək biraz daha mövzuya uyğun. Biz su materialları test şəklində işləyirik. Biraz da test işləyək ki, tam şəkildə məlumatımız olsun. Və bu testə görə kim daha aktiv olacaq, hansı komanda aktiv olacaq, onların belə deyək də, kəmiyyət keyfiyyətlərini üzə çıxacaq. Eyni uyğun olduğu üçün hər ikisi də verilmişdir. Ardıcıl olan batareyaların ümumi tutumu hansı ifadə ilə təyin olunur? S1 bura S2, bölək S1 üstəgər S2. Komandalar cavabları düzgün vermişdir. Və uşaqlar, bu mövzuya aid düşünürəm ki, məsələ də işləsək yerinə düşər. Kim gələr məsələyə? Yəmən, gəl görün. Yəmən, belə bir məsələdir. Elektronik məhdumunda 900 klon yük keçdikdə. Yükümüz necə şarj edirik? Yük. Bərabərdir 900 klon. Elektrod üzərində, yəni monitorda da göstərilir, elektrod üzərində 270 mg maddə ayrılırsa, maddə deyilmişsə, kütləmiş. 270 mg. Ay, sağ ol.
Maddənin elektrokimyəvi ekvivalentini hesablayın. Elektrokimyəvi ekvivalent nə idi? Kap. Aha, kap görək. Nə olacaq? Hazır dostumuz ilə bərabərdir. Aha. Buradan da biz nəyi tapırıq? Kamızı. Aferin. Yerinə qoyacağız. Aha, 275. Üzer bölürük. Çünkü kəsri. Kulonu kəsri. Aferin. Başa düşmədiyinizdə qalmadı mı? Heç əlmiş. Daha sonra kim gələr məsələ işləməyə, bir nəyələ məsələ işləyək? Dizar. Dizar, buyur. Bilin bir məsələ. Elektrostatik sahədə nöqtəvi yük, potensiallar fərqi. Potensiallar fərqiniz nə idi? F2. F2 potensiallar fərqi. Gərginliyimizi verir ki, 90 voltdur. Deyir, iki nöqtə arasında hərəkət edən 54 vurak 10 üstü mənfi 6 joul iş görürsə, işimiz nə idi? 54 vurak 10 üstü mənfi 6 joul. Bizdən soruşur ki, bir iş görürsə, yükün qiyməti nə qədərdir? Yükümüz nə idi? Aha, demək nə? Yükümüzü tapmalıyıq. Yerinə qoyaq, kızım. Aha. Aysa, bizdə də biz nəyi tapırıq? Yükünü tapırıq. Yerinə qoyaq. Keçəyələr. Uşaqlar, bir daha bir mühkəmləndirməni yenə verim. Bildiyiniz kimi, elektrik yükü deyəndə bunu mən digər mövzuya artıq keçib eləyəcəm, əlaqələndirməni deyim. Elektrik yükü deyəndə nə başa düşürük? Küvetdən əziyyət çəkmək. Yəni, bir maddənin elektrik yükü, digər bir maddənin elektrik yükünün küvetdən əziyyət çəkməsinə səbəb olan fiziki kəmiyyətdir. Yəni, bir mənbəmiz müsbət olur, digər mənbəmiz isə mənfi yüklə yüklənmiş olur. Ona görə də müsbət yük mənfi yükə baxır, çəkin. Mənfi yüksə müsbət yükə neyiniyir? Udur. Bu bizim köhnə dərsimizin, yəni keçmiş dərsimizin möhkəmləndirilməsi. Keçək yeni dərsimizə uşaqlar. Yeni dərsimiz kondensator mövzusudur. Kondensator, kondensatorların birləşdirilməsi və kondensatorların həm ardıcıl, həm də paralel birləşdirilməsi. Uşaqlar, kondensatorda ilk öncə elektrik tutumundan başlayaq. Elektrik tutumu deyəndə nəyi bilməliyik? Yəni, elektrik tutumu naqilin elektrik yükünü toplama xassəsidir. Yəni, gördüyümüz kimi iki köynək verilir. Köynəklər yüklərlə əhatə olunur. Müsbət yük və mənfi yük olmaqla iki yükümüz vardır. Yəni, elektrik tutumu naqilin elektrik yükünü onun potensialına olan nisbətinə deyilir. Yəni, potensialına olan nisbəti kondensator deməkdir. Kondensator, belə deyək də, nazik dielektrik qatı ilə göstərdiyiniz hər iki təbəqə nazik dielektrik qatı ilə əhatə olmuşdur. Yəni, iki lövhədən ibarətdir. Bu lövhələr dediyimiz kimi yüklərdən əhatə olunur. Yüklər arasında isə, hər iki yük arasında gərginlik yaranır.
Gərginliyimiz isə U ilə biz göstərdik. Yəni U gərginliyi yaranır. Və gərginliklər yaranan zaman dedik ki, köynəklərimizə müsbət və mənfi olmaqla iki yük verilir. Kondensatorun işarəsini biz bu cür göstəririk və kondensator yüklənən zaman tutma mavi olur. Tutumuzu isə biz S ilə göstəririk. Çox vaxtı bunu, belə deyək də, kondensatorların üzərində J hərfi ilə də göstərirlər. Və köynəklərdən birinə dedik müsbət Q yükü, digərdə isə mənfi Q yükü veririk və ikinci köynəyi yerə də birləşdirirlərik. Çünki niyə? Yer yükü özünə çəkir, yəni mənfiləşdirir. Sizə mən əyali vəsait olaraq kondensatorlar gətirmişəm. Kondensatorlar bildiyimiz kimi həm formasına, həm də xüsusiyyətlərinə görə fərqlənir. Uşaqlar, bu adətən kondensatorlar əlində gördüyünüz orta məktəblərdə maket formasındadır. Yəni bu nə deməkdir? Kondensatorlar bildiyimiz kimi həm müstəvir, həm də silindrik formasında olur. Bu əlində gördüyünüz maket formasıdır. Bu gördüyünüz isə silindrik formasıdır. Yəni bu nə deməkdir? Hər masanın üzərində də qoymuşam, yerləşdirmişəm. Uşaqlar, siz bunlara da əyani vəsait kimi baxın. Burada bir dənə ən kiçik kondensator var. Bunu mənə zəhmət olmasa bir. Ən kiçik. Uşaq var. Bax, bunlara yaxından baxın, tanış olaq. Bu kondensatorun gördüyümüz kimi bu müstəvi kondensatordur. Dedik, bu da silindir. Müstəvi kondensatorlar arasında D məsafəsi yaradır. Bax, bu gördüyümüz hər bir vərəq, belə desək, bir D məsafəsidir. Sadəcə olaraq biraz bərkdir, yəni çəkmək çətin. Yəni, bu qatların hər birisi məsafələrdir, D məsafələrdir və bu D məsafələrin zamanı dediyimiz bu gərginliyi yaranır. Və kondensatorlar dedik ki, formasına görə də fərqlidir. Quruluşuna da görə fərqlidir. Yəni, formasına görə fərqli olan kondensatorlarımız burada da görünür ki, görürsünüz, müxtəlif formalarında. Həm silindrik, həm müstəvi, yəni vəsait kimi formalara malikdir. Və quruluşuna görə də fərqlidir. Quruluşuna görə də fərqli olan da müstəvi hava kondensatoru, silindrik hava kondensatoru vəsait kimi, kağız aralıqlı kondensatorlar vəsait kimi adlandırılmışdır. Baxın, uşaqlar, dedik ki, bu köynəklər arasında olan kondensatorda aralıqları D məsafəsi ilədir və bunlar isə bunların nə idi? Tutumlarıdır. Və bununla bərabər, uşaqlar, bu kondensatorda mən sizə göstərim. Görürsünüz, əyani olaraq baxın, sanki yastıq formasındadır. Görürsünüz, bu artıq nə oldu? Müstəvi kondensator. Bu isə gördüyümüz kimi silindrik kondensatorlardır. Yaxından baxın, uşaqlar. Və bu kondensatorlar, uşaqlar, əvvəldən demək olar ki, biraz böyük formalarda olardı. Böyük, həcimli, geniş, iri şəkildə müəyyən olunmuşdu. Çünki get-gedə hər bir şey müasirləşdiyi kimi, yəni kondensatorlarda demək olar ki, mikroskema dərəcəsi qədər kiçilmişdir bəzi kondensatorlarda. Bilmirəm, yaxından bir göstərəcəm. Görürsünüz, necə kiçik bir kondensatordur. Baxanda hətta çox nazik görsənir. Görürsünüz, uşaqlar. Baxın. Baxın, uşaqlar. Görürsünüz, bu ən kiçik ölçüdə olan kondensatordur. Bu, əsasən, kiçik ölçülü telefon, planşet, kompüter və s. kimi kompüterlərin və s. içərisində ən kiçik ölçüdə mikroskema şəklində göstərilmişdir. Digərləri isə həcimli geniş formalarda iri şəkildə verilmişdir. Bunu mən sizin masanızın üzərinə qoyum və digərlərini də sizə mən göstərim. Uşaqlar, baxın, digərləri görürsünüz, müxtəlif sizin sorular üzərində baxın, uşaqlar. Var, kütlü kondensator var. Var, kütpsüz kondensatorlar. Baxın, bu kondensator
Qütbsüz kondensatordur. Bildi mənə, yəni, o da göy rəng var, onu verin. Göy yazdım. Hansı olursa. Bu gördüyümüz qütbsüz kondensatordur. Görsünüz uşaqlar, nidərində kiçik ölçülü olanıdır. Bu digərləri isə qütbli kondensatordur. Qütbli kondensatorlar, qütbsüz kondensatorun fərqi ondan ibarətdir ki, qütbli kondensatorların adı üstündə qütbü var. Qütb nə deməkdir? Mənfi. Görürsünüz, burada işarəsini qoyub. Mənfi yükü. Digər qarşı tərəf isə nədir? Müsbət yükü deməkdir. Ancaq bunda isə yük qoyulmamışdır. Yəni, qütbləri yoxdur. Yəni, qütbsüz olanı mənbəyə düzdə, tərsdə qoşa bilərik. Heç bir hadisə ilə rastlaşa bilmərik. Ancaq qütbli kondensatorlar isə mütləq şəkildə mənfini mənfi qütbə, müsbəti müsbət qütbə quraşdırmaq lazımdır ki, xoşa gəlməz hadisə ilə rastlaşmıyor. Yəni, nə deməkdir? Kondensatorun, burada da yenə gəlir elektrik tutumunu çıxardır. Yəni, kondensatorun elektrik tutumu onun həndəsi ölçülərindən və köynəklər arasındakı məsafənin direktrik nüfuzluğundan ibarətdir. Çünki niyə? Bu kondensatorlar, dedik ki, yük deposu sayılır. Yəni, bunu biz bir ambar kimi təsəvvür edirik. Çünki nəyə görə? İndi əlimdə biraz iri formanı göstərim ki, tutmaq da rahat olsun. Bu kondensatorların içərisində biz mənbəyə qoşduğumuz zaman başlayır bunun içərisində yük yığmağa. Yükü yığan zaman, bu zaman nə edir? Köynəklər arasında dediyimiz kimi köynəyin sahəsi, aralıqda məsafə və gərginlik yığar. Gərginliyi biz əgər sıxsaq, artıq məsafə genişlənəcək. Məsafəni sıxsaq, gərginlik artacaq. Yəni, bunların bir-biri ilə olan əlaqəsi. Və onu qeyd edək ki, bu kondensatorların içərisində eyni ilə kimyəvi maddələr mövcuddur. Kimyəvi maddələr eyni, yəni bildiyimiz kimi zəhərli maddədir, naqil də bildiyimiz kimi cərəyan enerji deməkdir. Artıq bir-biri ilə əlaqə yaranır və toxunduğumuz zaman, kənarda olanda neyə bilər? Əlimizi dəysək, artıq xoşa gəlməz hadisə ilə rastlaşa bilərik. Ona görə də bu kondensatorları biz tutaq ki, hansısa bir cihazın içərisindədir. Cihazdan çıxartmışıq. Çıxartdığımız zaman kənarda adi şəkildə saxlasaq, bunda başlayacaq. İçərisi yüklə dolu olduğuna görə, hətta yük yarım da ola bilər ki, müəyyən qədər istifadə olunur. Digər hissə bu yükün içərisində, kondensator içərisində qalır. Və qaldığı zaman nə edəcək? Qısa qapanma, əlimizi toxunsaq, qısa qapanma, yəni çox vura bilər. Mənfi yükə, müsbət yükə dəymiş olsaq, artıq hətta yəni, ən pis nəticə ilə də uzlaşmaq olar. Demək, nə edəcək? Demək, bunu biz əgər dövrədən çıxartmışıq, hansısa avadanlığın içərisindən çıxartmışıqsa, onda olan mənfi yüklü hissəsinə bir kəlbətinlə, bir dəsə sərt bir cisimlə sıxırıq. Sıxan zaman biz nə edirik? Yükü sıxışdırıb çıxarırıq. Bu zaman artıq nə olacaq? Demək, biz təhlükədən soğumuş oluruq. Və kondensatoru dedik ki, burada da qeyd edək ki, kondensator sıxlaşma deməkdir. Kondensa latın sözündən götürülüb, mənası sıxlaşma deməkdir. Kondensoru kimi də yazılır. Yəni, uşaqlar, kondensa, biz burada dedik ki, qeyd eləmişik, müstəvi kondensatoru göstəririk, bayaq ki, qeyd etdiyimiz kimi, göründüyü kimi löfələrdir. Löfələr arasında isə nə var? Dielektrik qatı mövcuddur və onu enerjisini, yəni yemizi, çevirmə bilirik. Yəni, U bərabər olur nəyə? U bölək deyə. Yəni, Y enerji bərabərdir gərginlik bölək məsafəyə. Və bu da kondensatorun elektrik tutumu adlanır. Və demək olar ki, elektrik sahəsi bütövlükdə löfələr arasında bərabər şəkildə yerləşdirilir. Və bərabər yerləşdirilən zaman nə edir? Kondensatorların yükləri, yəni onların köynəklərinin birindəki yükü yerə birləşdirilmiş zaman kondensator sıfırlamağımız, bu da onunla nəticələnir ki, yükdə, o kondensatorda olan yükü biz sıfırlamalıyıq ki, sıfırlanan zaman bu cərəyan, hansısa bir təsadüfən nəticələnir.
başka qeyd edək ki, kondensator bildiyimiz kimi tutuma, tutumumuz isə nəyə malikdir? Farada malikdir. Farad bir dəqiqə gəlir. Farad uşaqlar böyük ölçü vahidi deməkdir. Elə bilin ki, bir globusdur. Yəni bir yükdür, yük deposu. Yəni ən böyük ölçü vahididir. Yəni faradımız faradımız uşaqlar beynəlxalq sistemdə 1 joule bərabər 1 kilometr volt, o da 1 farad deməkdir. Yəni nə deməkdir? Faradımız böyük ölçü olduğuna görə necə biz santimetr, millimetr, desimetr hissələrə bölürüksə, o qaydada da biz faradımızı kiçik hissədən böyük hissəyə, yəni yüklərə parçalayırıq. Ayrılır. Ona görə necə olacaq? Mikrofarad, nanofarad və pikofarada ayrılır. Bir də deyirəm, mikrofarad 10 üstü mənfi 6 farad, nanofarad 10 üstü mənfi 9 farad və pikofarad isə 10 üstü mənfi 12 farad deməkdir. Onu da qeyd edək ki, uşaqlar, faradımızı, voltumuzu, yəni kondensatorda olan gərginliyi, voltajı, tutumu bilmək üçün onu ölçən cihaz var. Müxtəlif yəni cihazlarla müəyyən etmək mümkün olur, amma sırf ölçü cihazı əlində gördüyünüz bu testerdir. Yəni bu tester nə deməkdir? Bu testerə biz test edicə mənbəyə qoşuruq və mənbəyə qoşan zaman deyirik, həm qütbli kondensator var, həm qütbsüz kondensator var. Qütbli kondensatorun müsbəti müsbətə, mənfini mənfiyə qoşmaq. Qütbsüz kondensatorun isə fərq eləmir. Həm mənfi, mənfi müsbət necə qoşulursa, yəni bu heç bir problem, fəsad yarada bilməz. Yəni bu nə deməkdir? Bu kondensatorun hal-hazırda mənfi qütbü bu tərəfdə. Yəni, mənfiyi mənfiyə qoşan zaman, müsbəti müsbətə qoşan zaman başlayacaq. Neyəcək? Burada kondensatorun ölçüsünü, voltajını, gərginliyini müəyyən edəcək. Və əgər, bax, burada indi müəyyən olunub. 6 mikrofarad bunun faradını göstərir. 550 volt voltunu göstərir. Əgər bu 550 voltdan az bir miqdarda yuxarı olmuş olsa, əgər yuxarı olsa, bu qısa qapanmaya, yəni səbəb ola bilər, yəni partlaya bilər. Yox, əgər 550-dən 1-2 miqdar aşağı olsa, bu artıq təhlükəli deyil. Yəni öz gücünü, öz faradını tutmuş olur. Eyni ilə digər kondensatorlarda eyni funksiyanı yerinə yetirir. İstər müstəvi, istər silindrik formada olan kondensatorlar eyni funksiyanı yerinə yetirirlər. Və bundan başqa uşaqlar, onu da qeyd edək ki, kondensatorlar dövrəyə həm ardıcıl şəkildə, həm də paralel şəkildə quraşdırılır. Yəni, ardıcıl birləşdirilmiş kondensator deyəndə nə başa düşürük? Ardıcıl birləşmiş kondensatorların batareyasının ümumi elektrik tutumu ayrı-ayrı kondensatorların elektrik tutumunun cəminə bərabərdir. Tutum bildiyimiz kimi nədir? Sel hesablar. Yəni, bir bölək. Gördüyümüz kimi şəkildə də uşaqlar, bir kondensatorun, yəni ardıcıl birləşmə, bir kondensatorun başlanğıcı, digər kondensatorun sonu. Digər kondensatorun başlanğıcı və növbəti kondensatorun sonu bu qaydada nə qədər kondensator varsa, yəni bunların ardıcıl birləşməsi deməkdir. Bundan başqa kondensatorlar belə bir misal da çəkək ki, kondensatoru biz demək naqilə, naqili isə mənbəyə qarşıdırıq. Dediyimiz kimi bir dövrə deməkdir, bir yük deposu və bura biz lampalar quraşdıraq. Lampaları quraşdıran zaman gördüyümüz kimi biz bura lampaları ardıcıl şəkildə quraşdırmışıq. Görürsünüz, hal-hazırdakı şəkilimizdə 4 lampa var. Hər biri ardıcıl quraşdırılıbdır. Demək, bu nə deməkdir? Bunlar bir naqildən, bir mənbədən gəldiyinə görə ardıcıl olmalıdır. Əgər
Ta ki bu kondensatorda olan, bu nagilde olan lampanın biri sönüb. Sönürsə necə olacaq? Təbii ki, digər yerlə sönəcək. Çünki niyə? Bir nagildən gəldiyinə görə, buna görə digərləri də ardıcıl şəkildə sönəcəkdir. Və digər bir halda isə kondensatorun bataryasının uclarındakı ümumi gərginlik, yəni dedik ki, onların nagillərin uclarında nə mövcuddur? Yəni bunların hər birinin ucları gərginlikdən ibarətdir. Yəni biri mənfi, biri müsbət olmaqla həm yük deyirik, həm gərginlik deyirik. Yəni gərginliklər ayrı-ayrı gərginliklərin cəminə bərabərdir. Cəmi də deyəndə nə edirik? Bir kondensatorumuz, yəni ümumi kondensator götürürük və digər müxtəlif kondensatorların gərginliklərini cəmləyirik. Yəni, U bərabər olur nəyə? Gərginliyimiz bərabərdir, digər gərginliklərin cəminə. Və ardıcıl birləşmiş kondensatorlarda elektrik yükü də vardır. Elektrik yükü də deyəndə Q başa düşürük, düzdür mü? Demək, bir kondensatorda yük nə qədərdirsə, ardıcıl birləşdirilməyə görə digər kondensatorlarda da yük eyni olmalıdır. Bu zaman nə olacaq? Q-larımız bir-birinə bərabər olacaq. Yəni, Q bərabərdir, Q 1, bərabər Q 2 və s. Q N. Və dedik, kondensatorun tutumu da. Tutumumuzu S ilə biz işarə edirik. Yəni, eyni tutuma malik olan kondensatorlar, dedik, ardıcıl birləşdirilir. Yəni, S ardıcılımız bərabər olur nəyə? S bölək N-ə. Bu kondensatorların ardıcıl birləşdirilməsidir. Və eyni ilə kondensatorlar dedik, paralel birləşdirilir. Dövrəyə paralel birləşdirilir. Yəni, paralel birləşdirilmiş kondensatorlar batareyasının ümumi elektrik tutumu ayrı-ayrı tutumların cəminə bərabər olur. Yəni, S-lərimiz neylənir? Cəmlənir. S1 üstəgəl, S2 üstəgəl, S3 və s. S2. Yəni, bu nə deməkdir, uşaqlar? Gördüyümüz kimi, mənbəyə iki nagillə quraşdırırıq. İki nagillə isə biz yenə lampalar quraşdıraq. Bu nə deməkdir? Demək, nagil, yəni yüklər nagillərə paylanır. Nagillərə paylanan zaman, burada biz görürük ki, müxtəlif sayda lampalar qurulubdur. Bu lampalardan biri sönmüş olsa, tutaq ki, birini söndürürük. Bu zaman nə edəcək? Digərləri sönməyəcək. Bəli, ayrı-ayrı nagillərdən olduğuna görə digər nagildən öz enerjisini çəkəcək və işlək vəziyyətə düşəcək. Və eyni ilə də biz onu qrafik şəklində də bu qaydada çəkirik. Görürsünüz, paraleldir və dövrədə olan kondensatorlar. Yəni, bu ayrı-ayrı nagildən gəldiyinə görə onlar nə edir? İşlək vəziyyətdə qalmış olur. Yəni, yenidən işləməyə davam edilir. Və uşaqlar, onu da qeyd edək ki, ardıcıl və paralel birləşən bu kondensatorlar, belə deyək də, deyirik ki, onların içərisində olan voltajlar, voltaj, yəni biz onun voltajını yüklədik, siz də buna baxın uşaqlar. Görürsünüz, bunlar müxtəlif formalarda, müxtəlif şəkillərdə, bunun hər biri ayrı-ayrı belə deyək də, cihazların içərisindən çıxarılıb sizə mən əyani vəsait olaraq gətirmişəm. Görürsünüz uşaqlar, bunlar nələrin? Əsasən radiodur, televizordur, bildiyiniz bu müasir texnikalarımızda dediyimiz kimi daha da kiçildilmiş bir formaya sarılmışdır. Yəni bu hal-hazırda əlimizdə olan kiçik ölçülər, kiçik ölçülər, yəni mikrosxemalar kimi, yəni əsasən götürülmüşdür telefonlardan, notebooklardan və kompüterlərdən. Digərləri isə daha böyük ölçüyə malik olan cihazlardan götürülmüşdür və müəyyən olmuşdur. Və uşaqlar, bu kondensatorlar yenə deyirəm ki, onun gərginliyi verilən cihazlara uyğun müəyyən olmuşdur ki, hansı cihaza, hansı ölçüdə, hansı gərginlikdə
hansı tutumda lazım olacaq enerji, yük və gərginlik verilir. Və bu kondensatorlar belə deyək də bunların arasında olan bu kağız aralıqları bunların yükünü neyi? Bir-birinə deyilir. Yəni, bir-birinə toxunmaması üçün şərait yaradır ki, bu kondensatorlar neyləsin? Bir-birinə toxunmasın, yəni yüklər bir-birinə toxunmasın və qısa qapanmaya səbəb olmasın. Ona görə də sanki bir alüminium foliyaya oxşuyur. Bir sənki bir alüminium foliyadır, arada olan bir təbəqədir. Bunu yükləri bir-birindən ayırır. Bir də onu da qeyd edək ki, uşaqlar, kondensator, məsəl üçün, tutaq ki, işığımız sönür. Amma bizə lazımdır ki, kondensatordan istifadə edək. Onu bir batareya vasitəsilə də həyatə keçirək olar. Elə yeri gələndə, batareyanı özə bir kondensator funksiyası yerinə yükləndirir. Çünki niyə? O da yükdür. Yəni, batareya neyinir? Yükü özündə saxlayır. Biz bu zaman neyirik? Batareyanı götürürük, kondensatora birləşdiririk. Kondensatoru, bunu mən bir əyani video şəklində də indi sizlərə təqdim edəcəm. Batareyanın uclarında olan mənfini kondensatorun mənfi yükünə, müsbəti isə müsbət yükünə birləşdirdiyimiz zaman neyəcək? Başlayacaq. Orada olan müsbət yük kondensatora yüklənəcək. Yəni, kondensator da depolanacaq. Və kondensator yenidən dövrədə işləmək funksiyasını yerinə yetirəcək. Həmən o sujeti videonu zəfif olmasa yaxınlaşdır. Kondensator deyəndə nə başa düşürük? Kondensator nədir? Bu kondensatordur və bunun içərisi nələrdən ibarətdir? Bu kondensatorun da demək olar ki, içərisi eynidir. Yəni, eyni kondensatorlardır. Metal kimi iki ötürücü material biri-birindən ayrılır. Bu kağız parçaları buraya iki metalın biri-birinə toxunmaması üçün qoyulmuşdur. Amma bu nə üçün istifadə oluna bilər? Əgər iki metal parçasını batareya qoşsanız, həmin metallar elektrik yükünü yığa bilər. Kondensatorlar da bunun üçün faydalıdır. Kondensatorlar da elektrik yükünü toplayır. Batareya qoşulanda sağ tərəfdəki mənfi yüklər batareyanın müsbət terminalına tərəf yığılır və sol tərəfdəki mənfi yüklər batareyanın mənfi terminalından uzaqlaşır. Mənfi yüklər sağ tərəfdəki metal parçasından çıxdıqca, həmin metal parçasını müsbət elektrik yükü ilə dolmasına səbəb olur. Çünki indi həmin metalda müsbətdən daha az mənfi var. Soldakı metal parçası isə mənfi yüklənir. Çünki onda müsbətdən çox mənfi var. Qeyd edək ki, indi hər iki metal parçasında eyni miqdarda elektrik yükü olacaq. Başqa sözlə, əgər sağdakı metal parçasında 6 kulon elektrik yükü olarsa, soldakı metal parçasında da mənfi 6 kulon elektrik yükü olar. Çünki sağ tərəfdən götürülmüş hər mənfi üçün sol tərəfdə də bir mənfi əlavə olunmuşdur. Uşaqlar, bir də onu qeyd edək ki, kondensatorlar ümumiyyətlə potensiallıq fərqinə bilərlər. Yəni, potensiallıq fərqi nə deməkdir? Yəni, onun tutumuna olan fizir çıxaq fiksini biz müəyyən edirik. Yəni, onu bu hissəni gətir. Yəni ki, bunun potensiallıq fərqinə görə də biz onun faradını biz müəyyən etmiş oluruq. Və bu kondensatorlar yəni ki, nə olacaq? Tutumumuz bərabər olur. Q bölək, fi bir çıxar, fi iki. O da bərabərdir. Q bölək, Q ilə. Bildiyimiz gibi fi potensialı, fi bir çıxar, fi iki.
Yəni ki, bu da gəlir nəyini göstərir? Elektrik tutumunu. Yəni ki, orada tutumumuz Q bölə F1 çarx F2 bərabər olur Q bölə Q-ya. Yəni kondensatorun elektrik yükünü toplama prosesini xarakterizə etmək üçün elektrik tutumu adlanan fiziki kəmiyyət daxil edilir. Və kondensatorun yükü onun köynəkləri arasındakı potensiallar fərqinə olan nisbətinə nisbəti ilə ölçən fiziki kəmiyyətə elektrik tutumu deyil. Uşaqlar, onu da qeyd edək ki, kondensator bayaqları da qeyd edəcəm. Onun işlək və işlək olmama funksiyalarını sizə mən izahını verir. Yəni, nədir? Əlində olan nam tarzında bu kondensator işlək vəziyyətdədir. Çünki, gördüyünüz kimi, heç bir onun fəsadı, nasazlığı yoxdur. Bunun işlək olmamasını biz necə bilərik? Onun işlək olmamasını bilmək üçün ilk öncə biz onu test edən yoxlayanda onun ölçülərini ya sınırlanmış və yaxud da ki, göstərməyəcək. Ancaq belə əyani şəkildə göz ayarı ilə gördükdə isə necə olacaq? Sanki, baxın, şişib. Kondensator eləmişsən, şişib. Çünki niyə? Artıq o işlək vəziyyətdə deyil. Və yaxud da ki, kənarından belə çap formasında, kəsik formasında olacaqdır. Çünki içərisində olan yükü saxlaya bilmir. Bu artıq sıradan çıxmış kondensatorla sayılır. Ona görə də kondensatoru yenə sıradan çıxmış olsa belə, biz onun yükünü yoxladıqdan sonra onu əhatəmizdən uzaqlaşdırmalıyıq ki, o hansısa bir uzaq qapanmaya, hansısa bir fəsadlara gətirib çıxartmasın. Bunu da yenə qeyd etdiyim kimi, onu sərt bir cisimlə, sərt bir cisimlə və yaxud da ki, bir kərpətincə onu biz lənti qütbünü sıxmalıyıq. Sıxdığımız zaman yaranan bu qırılcım içərisində olan yükü sıxışdırıb çıxardacaqdır. Və kondensatorun qeyd etdiyimiz kimi içərisində olan yükləri ümumiyyətlə, onu da qeyd edək ki, yəni ki, bu təxminən kondensator 18-ci əsrdə yaranmışdır. Sadəcə olaraq onun bir dəqiq verilməmişdir. Yəni bu yüklər tərəfində, yüklər tam şəkildə yüklənməmişdir. Yəni ölçüsü nisbətən böyük olduğuna görə onu başlayıb. Yenə dediyimiz kimi bu testlər vasitəsilə müəyyən edilirlər. Testlərdə onun ölçü forması böyük olsa da bəzi kondensatorlar var ki, məsəl üçün, ölçüsü həcmi böyükdür, amma içindəki gərginliyi içində olan voltajı deyilir, verilən avadanlığa uyğun onun içərisində olan gərginliyi tutumu və aralıqda olan məsafəsi hamısı müəyyən olunmuşdur. Bax, məsəl üçün, onu da qeyd edək ki, yəni, müasir dövrümüzdə bütün yəni, elektrik avadanlığının demək olar ki, hər birinin içərisində bu kondensator mövcuddur. Bundan əlavə hətta maşınların motorlarında, indi olanlar daha dəqiq bilər, maşınların motorunun içərisində də kondensator var. Bu da nəyin vasitəsilə? Mühərrikin vasitəsilə nəyir? İşləməyə başlayır. Mühərrik nəyir? Ona öz yükünü verir və kondensatorun içərisinin yükünü depolayır və başlayır işlək vəziyyətlə düşməyə. Bundan başqa kondensatorlar qeyd etdiyimiz kimi uşaqlar yüklənmiş kondensatorların enerjisi də mövcuddur. Yüklənmiş kondensatorların enerjisi dedikdə W1 potensialımızı müəyyən edirik. Yəni, nə olacaq? W1 potensialımız bərabər olur nəyə? QU, yəni yük və gərginliyi bölürük ikiyə. O da bərabər olur SU kvadratı bölür 2 və Q-nun kvadratı bölər 2 S-yə. Bu da onun potensialımını müəyyən etmiş olur. Daha sonra kondensatorların
digər bir funksiyası da vardır ki, kondensatorların digər bir funksiyası da nədən ibarətdir uşaqlar? Yəni, bildiyimiz kimi yük deposunu doldurduqdan sonra biz onu çıxartmışıqsa, kənarda qoymuşuqsa, biz yenidən onu içərisində yük qalıqsa, ta yekunlaşana kimi o yük biz onu işlədə biləcəyik. Çünki niyə? Onun içərisində olan, həmən bu deponun içərisində olan yük sonlanana qədər biz onu istifadə edə biləcəyik. Mən elə gəldik ki, bura kimi sizə aydın olur. Uşaqlar, mövzudan qaranlıq, kiməsə nəsə aydın olmayan bir şey qaldısa, suallarınızı buyurun işləyəm. Başa düşürəm ki, başa düşürüm. Gəlin, yenə dediyim kimi, biz test formasında, sunum materiallarımızı keçdiyimizə görə, test formasında sizdən bir sınav soru-sualı keçirmək. Buyurun. Görək kim tez cavab verəcək suallara. Buyurun. Buyurun. Görək kim tez cavablandıracaq. Aferin. Belə. Bizim cavablarımız hər 4 komandada düzgün verilmişdir. Aferin. Aferin uşaqlar. Bir neçə sualla da biz bu mövzumuzu möhkəmləndirək. Uşaqlar, elektrik tutumu dedikdə nə başa düşürsünüz? Elektrik tutumu nədir? Kim deyər? Buyur. Və kondensator nəyə deyilir? Kim deyər? Buyurun. Evi qovanımızdan elektrik gücü və elektrik sahəsinin enerjisini toplamaq üçün istifadə edilən qura kondensator deyilir. Əyilir. Kondensatorun tərkibi nədən ibarətdir? Buyur. Avas ola bilər. Kondensator nazik deyil elektrik qatı ilə bir-birindən ayrılmış iki paralel metal röperətdə ibarətdir. Kondensatorun yükü deyəndə yük nədir? Nə bilir yük nə? Başa düşürük. Buyur. Nuriye və Arcun, kondensatorun yükü dedikdə bir köynəkdəki yükün olduğunu nəzər? Kondensator ümumiyyətlə mənası nədir uşaqlar? Buyur. Sınavdan aldım. Təxminən 18-ci əsrdə yaranmışdır. Kondensor latınca Beynəlxalq sistemdə elektrik tutumunun vahidi necə müəyyən olunur? Yəni, bilisəyirlər, buyur. Necə vahidi, faradlı, bir çox bərabərdir, klon bölgün. Bəs kondensator hansı formalarda birləşdirir uşaqlar? Buyur. Formalarını hansı formada birləşdirilir bəs? Ardıcıl və paralel. Yaxşı. Anlaşılmayan nəsə qaldı mı uşaqlar? Bir dənə də sualımızı verək. Ardıcıl birləşdirilmiş kondensatorlar dediklərinə başa düşülür. Buyur. Ardıcıl birləşdirilmiş kondensatorlar bateriyasının ümumi elektrik tutumunun tərs qiyməti ayrı-ayrı birləşdirilmiş kondensatorların elektrik tutumunun tərs qiymətinin üzərinə bərabərdir. Aferin. Gecək birazdan məsələ işləyək. Bir-iki məsələni biz yazaq. Uşaqlar, belə bir məsələ. Tutumun 2 qraf, 10 üstü mənbə 6 farad. Faradımız dedik ki, böyük ölçü olduğuna biz tutumuna görə kiçik ölçüyə çeviririk. Yəni, tutumumuz da nə idi? Bildiyimiz kimi tutum S. Yəni, S bərabər olur. 2 qraf, 10 üstü mənbə 6 faradımızı biz farada keçirəndə, mikro farada keçirəndə 2 mikro faraddır. Bu da bərabər olur nəyə? 2 qraf, 10 üstü mənfi 6 farad deməkdir. Və
bizden soruşur ki, gerginliği 200 volt olan, gerginliğimiz neydi? Bildiğimiz gibi U'dur. Yani U beraber olur 200 volta. Ve bizden soruşur ki, kondensatorun elektrik yükünü hesaplayın. Elektrik yükümüz, bildiğimiz gibi yüklerimiz neydi? Q'ydu, düzdü mü? Evet. Demek Q'muz beraber olur. Sual. Q beraberdir. Sual. Dedi ki, küsurumuz hazır şekilde neceydi? S beraber idi, Q bölek U'da. S beraber idi, Q bölek U'da. Ama bize burada namalum olanımız neydi? Q, düzdü mü? Demek Q'muz beraber olur neye? S, bura, U'ya. Bu da beraber olur neye? Yerine boyut. 2 bura. 10 üstü mente 6. Vurarız. Gerginliğimiz 200'e. O da beraberdi. 2 ile 2 ne eriyor? 4. Sıfırlarımız da gitti. Kaldı. 10 üstü mente 4 ne? 10. Aydın dışaklar. Bir meselem de sizden işleyelim. Belə bir məsələ yaz. Tutumu 6 burak, 10 üstü mənfi 6 farad. Demek sen onu çevirdin mikro faradır. Aysa bu. MKF bizim burada. Yox. Mikro farad. MKF. Demek ne elədi? 6 bırak, 10 üstü mənfi 6 farad demektir. Yaz elədə, 6 bırak, 10 üstü mənfi 6 farad. Yox, yazsam sağla. Tutumuz 6 bırak, 10 üstü mənfi 6 farad. Aha, çevirmeyelim. Biz ona mikro farada, böyük faradımızı mikro farada çevirmeyelim. Gerginliği 1000 volt'dur. Aha. Demek enerjisini tap. Aysa S kvadratı bölü 2. Altı ikiye böldük. Aferin. Karanlık hiçbir şey kalmaz ki uşaklar. Uşaklar, bizim dersimiz artık yetkinlaşma üzeredir. Yetkinlaşmadan önce sizi bir kıymetlendirme de edeyek. Nagillər komandası, yük, elektrik və cərəyan hər bir komandana 10 bal ilə qiymətləndirirəm və gələn dərsə inşallah bu dərsimizi, yəni sizdən yenidən sorğu-sual vasitəsilə yəni hazır şəkildə öyrənib gəlməyinizi istəyirəm, tələb edirəm. Və yekunda ev tapşırıqlarımızı da qeyd edək. Evə məsələlər verilir və mövzumuz öyrənməyə hazır şəkildə, yəni öyrənib gələcəksiniz. Ev tapşırıqları məsələlərində qeyd edin. Bildiyimiz kimi yerə yazın mövzunun adı kondensatorlar, elektrik tutumu, kondensatorların birləşdirilməsi mövzu olaraq verilir və 5 məsələ. Hamı yazdıklardı. Sağ olun uşaklar.